İlin sonuna dək Almanya tərəfindən Cənub Qaz Dəhlizi layihəsinə 1,5 milyard dollara dək kredit cəlb olunacaq. Bu barədə Bakıda keçirilən Azərbaycan-Almanya biznes forumunda məlumat verilib. Azərbaycan-Almanya biznes forumunun əsas məqsədi Alman şirkətləri və onların Azərbaycandakı tərəfdaşlarının layihə və təkliflərini təqdim etmək, müvafiq sahələrdə işgüzar əməkdaşlıq qurmaq üçün mövcud imkanları müzakirə etməkdir. İqtisadiyyatın bütün sferalarında rəqəmsallaşmaya üstünlük verilib. Energetika sahəsində yüksək inkişaf əldə edən Azərbaycan hökuməti üçün də bu aktual məsələdir. Almanya-Azərbaycan Ticaret Palatasının icraçı direktoru Tobias Bauman belə dedi. Energetika nazirinin müavini Natiq Abbasov isə vurguladı ki, iki ölkə arasında enerji sahəsində əməkdaşlığın genişləndirilməsi üçün əlverişli imkanlar var. Dövlət başçısı tərəfindən bildiyiniz kimi tapşırıq budur ki, Azərbaycanda tətbiq edilən yeni texnologiyalar və qabaqcıl ölkələrin təcrübəsinin tətbiq edilməsi. Almanya həmin ölkələrdən biridir ki, onun da texnologiyaları Azərbaycanda energetika, neft-qaz sahəsində tətbiq edilir. Nazir müavini enerji sahəsi ilə bağlı əməkdaşlığın inkişafında Almanya'nın Uniper şirkətinin rolundan bəhs etdi. O, Şərq Dəniz 2 çərçivəsində hasil edəcək qazın alıcılarından birinin bu şirkət olduğunu xatırlatdı və Abşeron yarımadasında müasir elektrik enerjisi təchizatının qurulmasında onların təcrübəsinin tətbiq olunacağını istisna etmədi. İlin sonuna dək Almanya tərəfindən Cənub Qaz Dəhlizi layihəsinə 1,5 milyard dollara dək kredit cəlb olunacaq deyən Sokarın sərmayələr və marketing üzrə vitse-prezidentinin müavini Vitali Bəylərbəyov əlavə etdi ki, Cənub Qaz Dəhlizi ən uzun boru kəmərləri zənciridir. Almaniyanın Azərbaycandakı səfirinin müavini Andreas Zühl Cənubi Qafqaz regionunda Azərbaycanın Almaniyanın əsas tərəfdaşı olduğunu vurguladı. Azərbaycanla Almaniya arasında enerji sahəsində əlaqələr çox yaxşıdır. Kansler Angela Merkelin avqust ayında Azərbaycana səfəri bu əlaqələri daha da gücləndirdi. İqtisadiyyat, mədəniyyət və digər sahələrdə əməkdaşlıq imkanları daha da yaxşılaşdırılır. Almaniyanın Şərq Komitəsi və Şərq Avropa İqtisadi Birliyi ilə əməkdaşlıq çərçivəsində təşkil olunan forum panel iclaslarla davam etdi. Çıxış edənlər rəqəmsal texnologiyaların inkişaf perspektivləri, enerji sektorunda innovasiyalar və iqtisadi islahatların aparıcı qüvvəsi kimi informasiya-kommunikasiya texnologiyalarının tətbiqi və kiber təhlükəsizlik məsələlərinə toxundular. Almaz Mahmud Əli Rızayev, Vüsal Nəsirov, Xəbərlər.